Allahümme salli ala Muhammed ve ali Muhammed ve eccil fereceh. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve la havle ve la kuvvete illa billah el-aliyyul azim. Allah tebarek ve teala Kur'an-ı Kerim'de buyurur. Euzu billahi mineşşeytanirracim. Elif, lam, mim, zâlikel kitâb, lâ raybe fîhî hudan lil muttakîn. Ve yine başka bir surede, başka bir ayette okuyoruz. Yehdi bihullâhi men ittebe'i rizvâneh, subulü selam ve yukhricuhum min az-zulumati ila'n-nur bi iznihi ve yehdihim ila siratin mustakim. Biz geçen bahslerimizde Kur'an-ı Kerim'in nazil olma hedefleri hakkında qeyd etdik ki heç bir şək şübhə yoxdur ki Allah təbarək və təala bəşəriyyəti sonuncu kitabla düzgün istiqamətdə hidayət eləməklikdən ötürü yollayıb və bu kitab ilk müxatəbləri olan bu kitabın mütərcimləri, tərcüməçiləri, müfəssirləri və vəhyin insanlara aydınlaşdıran Peyğəmbər sallallahu aleyhi ve aleyhi ve sellem və Əhl-i Beyt aleyhissalamın məktəbinin vasitəsi ilə bəşərə bütün bu çətinliklərdən, bu zülümdən, bu zülümkarlıqdan, bu haqsızlıq və ədalətsizlikdən nicat verəcək və insanlar nə qədər ki, Qur'an, İslam, Qur'an, Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem ve Ehl-i Beyt aleyhisselamın məktəbinin ardıcan onların yolun gedə bilib nicat tapacaq, nə qədər ki onların yolun gedə bilməyib zülüm, fəsad və bədbəxtlik içərisində nalə eləyəcəklər və bugünkü cəmiyyətlər, bugünkü dünyanın vəziyyəti tam şəkildə bütün bu deyilənlərə aydın şəkildə sənəd və subutdur. Qur'an-ı Kerimin qeyd etdik ki, ilk nazil olma hədəfi insanın kainat aləminə baxışında olan dəyişikliklər, islahatlar və qəflət yuxusundan ayılıb dünyanı olduğu kimi dərk eləməklik, yəni onun müvəqqətliyin və kainat aləmində Allah məhvərlik, tohid prinsipin ələ gətirməliyi ilə ona verilmiş həyatı gözəl və mənalı, mənəvi və xüsusi ilahi hədəflə yaşamaqlıq. Bir bölüm ayələr ilk növbədə bu qismdə insanları hidayət edir. İkinci bölüm ayələri ki, biz o hidayət növündən danışırdıq, gəldik Qur'an-ı Kerimin insanları moizə eləməli ilə hidayət yoluna dəvət eləməyi. Yəni, Qur'an Peyğəmbər sallallahu aleyhi ve sellem və Əhl-i Beyt məktəbinin vasitəsi ilə onların müəllimliyi ilə, onların izahat və təfsirləri ilə bəşəriyyəti dəvət edir ki, sizə verilən ağıldan istifadə edin, sizə verilən təfəkkür, sizə verilən imkanatlardan istifadə edin, tain ki, şeytan və şeytan sifətlər sizi yolundan azdırmasın, həq yolundan çıxmayasınız və hidayət olasınız, göstərilən yolda möhkəm olasınız.
və gəldi bu bəhsə çıxdı ki, aya insan əgər məktəb-i Quran, Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm və əhl-i beyt aleyhüm salamın, imam-ı zamanın, Kərbəla, Ağa Əbə Abdullah Hüseyin aleyhissalamın və bütün ümumiyyətlə 14 məsumun Quranla bir yerdə olan göstəriş və hədəflərinin yolunda qərar tutsa, özünü islah eləyə bilsə, deməli, hidayət olunmuşdur. Bu hidayətin insana təsirləri, nəticəsi nədən ibarətdir? Keçən bəhslərimizdə bir neçə təsirə işarə etdik. Bugünkü bəhsdə yenə də həmin təsirlərin nəticəsin, yəni hidayətin nəticəsin, əsərlərin insan üzərində, onun ruhunda və cismində təsirinə işarələr edəcəyik. Növbəti insana hidayətin əsər və nəticəsi bundan ibarətdir ki, insan əgər həq yolunda qərar tutsa və mübariz olsa və Allah təbarikə və təalanın buyurduğu göstərişlərə əməl edib, Quran, Peyğəmbər və Əhl-i Beyt Əleyhissalamın yolunda qədəm atsa, onun ruhu, batini bir sakitlik, bir aramış tapacaq. Ruhu nöqtəyi nəzərdən insanda artıq heyrət və sərgərdanlıq olmayacaq ki, mən niyə görə filan yolda qərar tutmuşam. Bütün bunlar artıq mərhələni keçir və Allahın dediyi xalis yolda insan artıq hidayət olunub. Necə ki, Quran-ı Kərim özü Bəqərə surəsi 38-ci ayəsində oxuyuruq, Allah təbarikə və təala elə ki, insanı yer üzərinə müstəqər edir, yerləşdirir və şeytanı da onlar üçün bir imtihan qərar verir, cəmiən onlara belə bir əmr edir ki, qul nəhbitu minha cəmiən, hamuz yer üzərində müstəqər olun insanlar. Fə immə yətiyənəkum minni hudən, həqiqətən, çox təkidlə Allah təbarik və teala buyurur ki, ilk insan yer üzündə yerləşəndən bugünə qədər, yəni sonuncu Peyğəmbərə qədər Allah buyurur ki, təbarik və teala mənim tərəfimdən sizlərə hidayət edicilər gələcək, yəni Peyğəmbərlər gələcək, imamlar gələcək, Allahın yer üzündə höccətləri və kamil bəndələri olacaq. Fəmən təbiyə hudayə, hər kəs bu hidayət edicilərə, yəni mənim yolladığım Peyğəmbər və imamlara və kitaba tabi olsa, fəla xofun əleyhim və lahum yəhsanun. Onlardan ötürü nə bir qorxu var, nə bir qəm var, nə bir qüssə var və onlar tam şəkildə hidayət olandan sonra əsəri bu olacaq ki, əminiyyət tapacaqlar ruhları, ruhi nöqtəyi nəzərdən, mənəvi nöqtəyi nəzərdən möhkəm olacaqlar. Ona görə də Kərbəla səhrasın, görürsüz, hidayət olunmuş insanlar gəldilər Ağa İmam Hüseyin əleyhissalamın ətrafında Kərbəlada birləşdilər və o qəhrəmanlığı və o şücaəti artıq bugün bəşəriyyət hər yerdə UNESCO-da başda olmaqlığından təsdiq elədi və milyonlarla insan bu cür bir hidayət olunmuş insanların başda Ağa Əbə Abdullah Hüseyin əleyhissalam olmaqlığıyla o məktəbin ardıcan dünyanın hər yerindən bütün çətinliklərə baxmayaraq bu cür fədakarlıqla ziyarətə gedirlər. Və budur hidayətin nəticəsi, hidayətə tabil olmaqlıq, Allahın buyurduğu əsl o hidayət yolunun ehtinas siratəl müstəqim də elə həmin yoldur. Və başqa bir ayədə yenə də oxuyuruq insanın hidayət olunmasından sonra onun qəlbinin aramlıq tapması, sakitlik tapması və səlamu ələ mən ittəbə əl-huda və Taha surəsi
47'de buyurur ki, salam olsun, yəni aramış olsun, sülh və əmniyyətdə qərarı olacaq o kəsi ki, hidayətə tabi olub. Yəni, əsl İslam'a, əsl məktəb-i Qur'an, məktəb-i Peyqəmbər sallallahu aleyhi ve sellem, məktəb-i Əhl-i Beyt aleyhisselam. Bu cür ayələr Qur'an-ı Kerimdə çoxdur və Allah təbarikə və təala Qur'an-ı Kerimin nazil olma hədəflərində bu hidayətin həyata keçməsin insanlardan tələbidir. Ki, insanlar azmasınlar, çaşmasınlar və həqiqəti yaradılış bu dünyanın və növbəti əbədi aləm ki, insanlar təzədən xəlq olunacaqlar və onlar üçün əbədi bir həyat veriləcək, ondan qafil olmasın. Digər bir əsər, nəticə hidayət olunmaqdan nədir? O da bundan ibarətdir ki, insan əgər hidayət olunsa, düzgün yolda qərar tutsa, ona baş verən bütün çətinliklərdən sonra insan heç vaxt Allahı yaddan çıxarmayacaq. Yəni, ən çətin vaxtlarda, ən o insan üçün müsibətli vaxt ki olur insan artıq hər yerdən əli üzülür, görürsən, öz yaxının əlindən verir, görürsən, o nəyi var artıq, özünün də həyatı təhlükədə olur ki, özü də ola bilər hansısa bir anda, dəqiqədə dünyanı tərk eləsin, bu zaman insanda bir hidayət əlaməti, nəticəsi vücuda gəlir. O nədir? O da bundan ibarətdir ki, insan qayıdışın Allaha olmasını təsdiqləyir. Yəni, bir nəfərin tutaq ki, bir nəfər getdi, bunun yaxın adamının biri şəhid oldu vətənin müdafiəsində, zalimlarla mübarizədə, ya zindana düşdü, ya hansısa bir çətinliyə düşdü, ya əslən bir nəfər öz yaxının valideynin əlindən verdi. Ya bir valideyn öz uşağın əlindən verdi, dünyasını dəyişdi. Bir müsibət baş verdi. Çətinlik insana toxundu. Bu insan əgər hidayət olubsa, yəni əsl məktəbi Qur'an, Peyğəmbər sallallahu aleyhi ve sellem və Əhl-i Beyt yolunda, düzgün yolda artıq sirat-ı müstəqimdə qərar olubsa, bu müsibətdə nə deyəcək? Bu deyəcək ki, İnna lillah və inna iləhi raciun. Düzdür, mənə indi çətinlik baş verib. Mən dərk eləyə bilmirəm ki, şəhadət nədir? Mən dərk eləyə bilmirəm ki, insan dünyadan köçəndə hara gedir, nəcr olur? Amma onu biləm ki, biz hamımız Allah tərəfindən xəlq olunmuşuq və Allaha tərəfdə qayıdacaq. Allah bu müsibətdə, bu çətinlikdə bizə köməkçidir, istər bu dünyada, istər o dünyada. Bu hidayət əlamətidir. Qur'an-ı Kerimdə buna tam şəkildə işarə var olduğu kimi. Bəqərə surəsi 156-da oxuyuruq, buyurur, Əlləzinə izə əsabət hum müsibə, o kəssəri ki, iman gətirənlərdən ötürü çətinlik olar, müsibət olar, hər cür müsibət. Yəni, müsibət burada mütləqdir. İstənilən çətinlik, mənəvi çətinlik, maddi çətinlik, ən böyük çətinlik ola bilər insan üçün bəzilərindən ötürü dünyadan köçməklik, yəni ömür artıq qutardı. Bir nəfərin, yaxın bir nəfəri dünyadan köçdü. Neynəməlidir? Özünü öldürməlidir, asmalıdır, intihar eləməlidir, xeyr. Buyurur, qalu inna lillah və inna iləhi raciun. O insanlara çətinlik olanda, onlar üçün müsibət olanda, onlar Allahı xatırlayarlar və Allaha tərəf qayıdışların əsillərinin də Allahdan olması və sonda da Allaha tərəf qayıdılmasından danışarlar. Allaha pənah apararlar. Necə bizim Hacı Talih qardaşımızın ruhani, alim, mübariz o çıxışlarından birində ki, elə o çıxışlarına görə həbs olundu və nahaqdan, böhtandan Allah hamısının qapısını açsın. Qeyd elədi ki, siz bizi ola bilər şəhid eləyəsiniz, amma siz özünüzə dalcan gələsiniz, sizə bu dünyanı dəyişəsiniz, sizin də məhkəmə öz qurulacaq, elə bilməyin ki, məhkəmə olmayacaq, bu dünyada əbədi qalasınız. Sonra Allah təala buyurur, Ulaikə aləyhim salavatu min Rəbbihim, bu cür hidayət olunmuş insanlar, bu cür söz deyən insanlar, bu cür çətinliyə dözən, hər bir maddi mənəvi çətinliyə dözüb, özün imanın gözləyib Allaha, pənah aparan, Allah dərgahına özün sıxan, Allahdan kömək istəyən
insana Allah buyurur, mən özüm salam göndərirəm. Allahı tərəfindən min Rəbbihim, onları yaradıb pərveriş verən, onlara tərbiyyət verən, onlara nimət verən, bərəkət verən Allah tərəfindən bu cür insanlara salam var və rəhmətun və bunlara Allah rəhmət eləyər, bərəkət verər və ulaikə humul muhtədun. Və sonda buyurur ki, elə həmin insanlar o sifətdə insanlardır ki, əsl hidayət olunmuş insanlar da olardı. Deməli, belə başa düşülür ki, açıq şəkildə hidayət olunmuş insanların o təsiri, nəticəsi, əsərlərindən biri də budur ki, insanın həmişə Allaha olan pənahı, Allah tərəfə dönüşü yadında qalar. Və nəhayətdə növbəti təsir, əsər ki, insan hidayət olur, Qur'an-ı Kerimdə buyurur ki, özündən qabaqçı peyğəmbərlərin də dinin qəbul edir. Əlavən ki, biz İslamı, Qur'anı, peyğəmbəri sallallahu aleyhi ve sellem və Əhl-i Beyt aleyhisselamı qəbul edirik. Biz Həzrəti İbrahim aleyhisselamın xüsusən Allahın ulul əzm peyğəmbərlərindən biridir ki, əsl din orada da inkişaf elədi və hidayət oldular. Çox az insanlar İbrahim aleyhisselama iman gətirdi, amma Allah təbarik və təala o dinin adını İbrahim qoydu. Millətə İbrahimə Hənifa. Baxmayaraq ki, ən az ümmət oldu, amma Allah təbarik və təala onun imanına görə, hidayətinə görə, onun o şücaət və Allaha olan bəndəçiliyinə görə o dinin adını İbrahim dini qoydu. Necə bizim dinimizin də adı Məhəmmədin dini sallallahu əleyhi və səlləm adlandırılır. Və qalu kunu hudan av nəsara təhdədu. Dedilər ki, siz ya deyin, biz yəhudiyük, ya məsihiyük, nəsraniyük, hidayət olun. Allah buyurur, xeyr, qul bəl millətə İbrahimə hənifa. Xeyr,